Yani iş tələbiliyirlər, rəsmi iş. Mən rəsmi iş hardan tapım, sağlam deyiləm. Mənə deyilə ki, sağlamlıq kağızı gətirir. Pensiyaya düşür. Daha düzəltdirə bilmirəm. Yani çoxsu da pul tələbiliyirlər. Mən hardan alım pulu? Kanalımıza müraciət edən Bərdə rayon sakini Aygün Əliyeva bildirir ki, o bundan öncə ünvanlı sosial yardım alırdı, lakin uşağının 8 yaşı olduğu zaman sosial yardım kəsilib. Ana deyir ki, xəstə övladlarını dolandırmaq üçün küçələrdən enerji içki qabları yığıb satır. Ondan yenidən sosial yardım ala bilməsi üçün rəsmi iş yeri tələb olunub, lakin o isə hepatit B xəstəsi olduğunu və işləmə qüvvəsinin olmadığını bildirib. Əlavə edir ki, xəstə olduğu halda da pensiya ala bilmir. Çətin məişət şəraitində yaşayan xanım kanalımız vasitəsilə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə və aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Uşağın 8 yaş tamam olduğuna görə sosial kəsdilər. Yəni iş tələb eləyirlər, rəsmi iş. Mən rəsmi iş hardan tapım, sağlam deyiləm. Mənə deyilə ki, sağlamlıq kağızı gətir. Yəni mənim də əlimdə xəstəlik kağızlarım var. Mən sağlamlıq kağızını necə ala bilərəm ki? Nətər alım. Ona görə qalmışam belə. Bir də deyirlər veyin açdır. Mən də veyinimi açdırmışam 7 ayımdan qabaq. Açdırıb bağlatdırmışam. İndi mən o veyini nətər açdırım. Deyir açılan kimdə pul ödəməlisə. Mənim də elə imkanım yoxdur. Bir veyini açdırmışam. Amma açdıran kimdə gərək 7 ayının pulunu ödəyəsən. Mən bir dəqiqə çörək pulu tapdıram. Allah haqqı. Hel kutuları yığıb. Uşaqlarıma baxıram. 1 manat, 2 manat, 3 manat. Onu bilmirəm, uşaq xəstədir, dərman alam. Yoxsa qaza mı ödəyəm, yoxsa şığa mı ödəyəm. Yəni, heç imkanımız yoxdur. Yəni, özüm xəstəyəm. Bir neçə də xəstəliklərimdən əziyyət çəkirəm. Ona görə də heç bir yerdə işləyə bilmirəm. Hepatit B xəstəliyim var. Deyir, burada həkimdən kağızlarım var. Uşağımda da göz qüsurluğu var. Yəni, pensiyaya düşür. Öz, anadan gəlmə xəstədir. Özümdə də göz qüsurluğum var. Yəni, anadan gəlmədi mənim göz qüsurluğum. Yəni, bir gözüm vabşi görmür. Bu qolum da qırıqdır. Bir qolum da heç işləmir. Bu da zərfəli. Banisada deyib ki, şu an gözünü ekspertdən keçirdiklər. Ekspert kağızlarıdır. Yəni, pensiyaya düşür. Daha düzəltdirə bilmirəm. Yəni, çoxsu da pul tələb edirlər. Mən hardan alım pulu? Sosialla dolanırlıq, sosialımızda kəsilibdir. Bu da allergiya xəstəliyimin kağızıdır. 800-dən çox qanımda allergiya var. Ona görə də heç bir dərman bədərim götürmür. Qəbul edə bilmirəm. Özüm də təzi xəstəsiyəm. Yəni, çox xahiş edirəm. Sahil Babayevdən. Bizə köməkliyi olunsun. Himalay Məmişovdan çox-çox xahiş edirəm. Bizə kimsəsiz olduğuma görə bizə köməklik göstərilsin. Yağış yağanda da buralardan tökülür nə qədər. Bu hissələrdən də, divarlardan da tökülür yağışlar. Patoloq şişibdir. Bir dəfə düşmüşdü patoloqların ikisi də yerə. Özüm düzəltmişəm. Bu dalçotaqdır. Bu ayaq yolunun kanalizasiyası vurur evin altına vurur, polun altına vurur. Pollar təmiz söymüşdü aşağı. Yəni iki xəstə evladımla yaşayıram. Yəni, donanışığımız sosialla idi. 4 aydır ki sosialımızda kəsilib qalmışıq belə.